Hörmətli izleyiciler, haberi daha çok insanın görmesi için videonu beğenin ve kanala abone olun. Önceden her birinize teşekkür ederim. Sabirabad şəhərində avtomobil yollarının əsaslı təmir işlerinin həyata keçirilməsi üçün Azərbaycan Respublikasının 2023-cü il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin Ehtiyat Fondundan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 2,9 milyon manat ayrılıb. Redaktor Az Xəbər verir ki, bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncamla Maliyyə Nazirliyinə bu göstərilən məbləğdə maliyyələşməni təmin etmək tapşırılıb. Ən son xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz. Abunə olduqdan sonra butonun yanında yerləşən zıngırıb işarəsini də aktiv edin ki, videoları paylaşdığımız anda sizə də bildiriş gəlsin.